Astara rayonunda birbaşa rüşvət xorluq, qohumbazlıq, yerlibazlıq baş alıb gedir. Astara rayon sakini Famil Bağırov bildirir ki, Dövlət Sərhəd Xidmətinin əməkdaşı idarə etdiyi avtomobilə çəkidə dayanan atasını vurub. Hadisə nəticəsində Familin atası dünyasını dəyişib. O iddia edir ki, hadisə ilə bağlı açılmış cinayət işinə məlum olmayan səbəblərdən xitam verilib. Dəfələrlə bununla bağlı şikayət edən Familin özünü həbs etmək istəyiblər. O, aidiyyatı qurumlardan ədalətin bərqərar olması üçün kömək istəyir. 04.05.2016-cı il tarixdə Dövlət Sərhəd Xidmətinin əməkdaşı 99GL063 Hyundai Elantra markalı nəqliyyat vasitəsilə digər nəqliyyat vasitəsində ötmə əməliyyatı edərkən yüksək sürətlə yolu keçmək istəyən atam Bağırov Zaydağa Hüseynovoğlunu piyada keçidinin üstündə, yəni bordyor deyilən bir yerdə vurub qətlə yetirmişdir. Sürət həddini aşmaq və hadisəni törətməkdən təqsirli bilinən Nadirov Samir Aydınoğlu Astara rayon polis idarəsi tərəfindən təqsirli bilinərək polis idarəsinə dəvət olunmuş. Onun üzərində cinayət xarakterli hər hansı bir cinayət məsuliyyəti açılmışdırsa, Astara rayon polis müstəntiqi Bəhruz Qulamov və Astara rayon keçmiş prokuroru Zakir Saatov tərəfindən həmin cinayət işinin xitam verilməsinə mühüm addımlar atmışlar. Bununla bağlı zərər çəkmiş ailə üzvü, anam, yəni mərhumun hüquqi varisi, anam Bağırova Tahirə Dadaşqızı dəfələrlə şikayət ərizələri yazıb Bəhruz Qulamova təqdim etmişdir. Bəhruz Qulamov həmin ərizələri alıb gözdən kənar etmişdir. Bugünə qədər də hal-hazırda həmin cinayət işinin açılmasını biz tələb etmiş olsaq da vətəndaş hüquqlarımız pozulur və pozulmaqda davam edir. Dəfələrlə gözdən kənar hərəkətlər edirlər və hətta sonuncu dəfə məni vətəndaş olaraq şikayətimi dinlədikdən sonra məni həbs etmə qərarına gəlmişdilər ki, yəni ki, mən vətəndaş olaraq susum, bir daha dinlənməyim, yəni şikayətimiz cəmiyyət qarşısına çıxmasın, daha da açıqlanmasın. Anamın al yaşını görüb, onun hüquqlarının bilmədiyindən ondan sui-istifadə edərək, öz vəzifə səlahiyyətlərindən sui-istifadə edərək, sadəcə bir ax kağızın üzərində anama imza etdirməyi tələb etmişdir ki, cinayətkar hər hansı bir məsuliyyətdən azad etsin. Anam bundan bağlı razılaşmamış, hətta anama müəyyən təkliflər etmiş ki, sizin müəyyən bir xərclərinizi ödəyəcək və yaxud ki, son nəfəsə qədər sizə baxacaq belə bir şey. Lakin bundan bağlı heç bir nəticə olmadı. Yalan ifadədir ki, Bəhruz Qulamov ahal yaşda anamın öz hüquqlarını bilmədiyindən və ahal yaşda anamın stres və həyatı pik vəziyyətdə olduğundan onun vəzifə səlahiyyətlərindən sui istifadə edib. Yəni, ax kağıza imza attırıb və sonrasını özü yazıb. Ardında özü yazıb. Şikayətim yoxdur. Həmin yazılan vərəqdən anama heç bir nəticə yəni, deyilməyib. Yəni, nəyə görə cinayətkar məsuliyyətlər azad edilir? Bəs anamız deməyib ki, bu ağ vərəqdə nə yazıb ki, mən buna imza atıram? Deyib, sadəcə deyib ki, burada heç bir şey yoxdur, sadəcə sən bir dənə qolunu çək, çıx get, işimin dalınca məşğul. Buradan da yazmışsın? Bəli, Fuad Ələsgərova da yazmışam həmin sənətlə bağlı ki, bizi qəbul edin. Hətta teleqrama da vurmuşam öz adımdan şəxsən, Bağırov Famil Zaydağoğlu, atamın ölümü ilə bağlı sizin qəbulunuza girmək istəyirəm. Mən cənab prezidentə sözüm var, sözümü çatdırmaq istəyirəm. Bu boyda haqsızlıq, Astara rayonunda hüquqsuzluq. Vətəndaşa qarşı biganəlik baş alıb gedir. Hüquqlarımızın tapdalanması ilk bir gündən qonşuluqda yaşayan Elman Bağırov tərəfindən başlayıb. Sonra atam düşüb sənəd sünnət dalınca ən azı 2013-cü ildən bu haqq hesab, yəni ailə üzvlərində gedir. Bu proses gedir. Astara rayonunda bir tərəfli olaraq işlər davam edir. Yəni zərər çəkmiş ailənin bir kəlmədə şikayətinə baxan yoxdur. Bütün günü küçələrdə, bütün günü ərizələr yazırıq, şikayətlər edirik. Bu boyda lazımi idarələrə müraciət edirik, gözdən kənar olur. Gördüyünüz bu xitam qərarı, yəni Astara rayon polis idarəsi və prokurorluq tərəfindən təsdiq olunmuş, cinayətkarı məsuliyyətdən azad etmişdilər. Hal-hazırda bu gördüyünüz qərarı mən, yəni dəfələrlə Astara rayon polis idarəsinə müraciət etdim, ərizə ilə müraciət etdim ki, atama və atamın ölüm işində verdiyimiz xitam əsaslı nəsə varsa, həmin sənəti bizə təqdim edin. Astara rayon polis müstəntiqi Bəhruz Qulamov dəfələrlə bizə rədd cavabı verərək yoxdur, bu sənəd bağlanıb Daxili İşlər Nazirliyində məxfi idarəsindədir, bu mümkün deyil. Mən də müxtəlif yollarla Ateşkəs Sığorta Şirkətinin Forma 4 əsasında, yəni müqavilə əsasında mən bu qərarı əldə etdim. Məlum məsələdir ki, burada Nadirov Samir Aydınoğlunun yüksək vəzifədə yəqin ki, burada bir qohumu, tanışı vardısa, hal-hazırda əgər fiziki şəxs bu hadisəni törətmiş olsaydı, ən azından 3 ildən 5 ilə qədər məsuliyyətə cəlb olunub və cəzasını çəkmiş olardı. Bu Dövlət Sərhəd Xidmətinin əməkdaşı olaraq bunun arxasında yüksək vəzifəli bir məmurlar var ki, bunu belə bir məsuliyyətdən azad edirlər və köməkli dəstək göstərərək bunu hər hansısa bir işində və hər hansısa bir
vəzifəsində mənfi nəticələr olmasın deyə ağır yaşda qadının hüquqlarından istifadə edərək cinayətkarı məsuliyyətdən azad etmişdir. Məsələ ilə bağlı Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.